Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərində 2 və 9 saylı məktəbdən aşağı küçədə belə bir 4 daş kürsüdə 3 otaqlı həyət evimiz bazar qiymətindən aşağı qiyməti olan evimiz satışa çıxarılıb. Evin istilik sistemi kombidir. Evimiz 4 daş kürsüdədir. 2 və 9 saylı məktəbdən aşağı küçədə yerləşir. Bura koridor sistemli evdir. 3 otaqlıdır. Belə bir zaldır. Ev əla təmirlidir. Evdə qalan əşyalardan kondisioner qalacaq, mətbəx mebelidir. İstilik sistemi kombi və kombi radiatorları. Bura mətbəx hissəsidir. Buradan keçək. Ola bilsin ev sahibi ilə danışıb müəyyən əşyalar qala bilər. Bura bir yataq otağıdır. Bax belə bir yataq otağıdır. Pəncərələrin qarşısı açıqdır. Küçəyə baxır. Burada ikinci yataq otağıdır. Bax belə bir yataq otağıdır. Evimizin startlı qiyməti 49 min manata. 49 min manata 3 otaqlı bu evə sahib ola bilərsiniz. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng etsin. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram izlədiyiniz üçün.